Konqres bizə Rusiyanın Amerika Birləşmiş Ştatlarındakı aktivlərini müsadirə etmək səlahiyyəti verib və bundan istifadə etmək niyyətindəyik. APTV CNN istidadən xəbər verir ki, bunu Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken deyib. Onun sözlərinə görə Rusiya Ukraynada törətdiyi dağıntıların əvəzini ödəməlidir. Blinken bildirib ki, Amerika Birləşmiş Ştatları dondurulmuş Rusiya aktivlərinin istifadəsi ilə bağlı digər G7 ölkələri ilə müzakirələr aparır. G7 milyardlarla dolların kilidini aça və Putinə güclü mesaj göndərə bilər ki, zaman onun tərəfində deyil deyə Blinken bildirib.